Mədəniyyət Nazirliyi tərəfindən Mədəniyyət naminə sülh adlı qlobal kampaniya elan edilib. Bu qlobal kampaniyaya sülh vasitəsilə mədəni irsin qorunmasının, dinç və dayanıqlı sülhsevər cəmiyyətlərin qurulmasının və beynəlxalq sülh sistemlərinin gücləndirilməsinin, eləcə də sülhün əldə olunmasında mədəniyyətin rolu ilə yanaşı, mədəniyyətin inkişafında da sülhün rolunun öyrənilməsi nəzərdə tutulur. Kampaniya çərçivəsində beynəlxalq təşkilatlardan rəsmilər, ictimai-siyasi xadimlər, görkəmli mədəniyyət və incəsənət adamları, media nümayəndələri, elm xadimləri işğaldan azad edilmiş şəhərlərə dəvət ediləcək və onlar bu ərazilərin fonunda sülh çağırışları edəcəklər. Bu kampaniya çərçivəsində eyni zamanda sülh üçün yarat aksiyası da həyata keçirilir, milli səviyyədən beynəlxalq səviyyədə. Bu kampaniyanın özü də beynəlxalq səviyyəli bir kampaniyasıdır. Hazırda beynəlxalq təşkilatlar danışıqlar aparılır. Buranın əsas məqsəd və ideya təkcə mədəniyyətin sülh üçün nə edə biləcəyi deyil, eyni zamanda sülhün mədəniyyət üçün nə edə biləcəyini müəyyən etməkdir. Çünki bilirsiniz, dünya səviyyəsində həmişə culture of peace deyilən bir anlayış olub, yəni mədəniyyət sülh üçün nə edə bilər. Amma bu dəfə biz sülh mədəniyyət üçün nə edə bilər? Çünki sülh olmadan işğaldan azad olan ərazilərdə, münaqişəli ərazilərdə, tək Azərbaycanda yox, dünyanın müxtəlif ölkələrində sülh olmadan mədəni həyatı geri qaytarmaq, mədəni həyatı canlandırmaq, abidələri, tarixi bərpa etmək mümkün olmayacaq. Bu baxımdan bu prosesin daha dayanıqlı, daha sülhsevər formatda olmasını həyata keçirmək məqsədi ilə bu qlobal kampaniya həyata keçirilir. Eyni zamanda bu kampaniya çərçivəsində müxtəlif digər aksiyalar da olacaqdır ki, burada ən vacibləri dünyanın mədəni elitası, belə deyək, təhsil elm adamları, diplomatlar və rəsmilər və s. bu ərazilərə onların səfərlərinin təşkili və bu ərazilərdə baş verən hadisələr fonunda onlar tərəfindən dünyaya sülh mesajlarının verilməsidir ki, belə hadisələrin dünyada bir daha təkrarlanmasın. Bu, eyni zamanda regionda davamlı sülhün təmin edilməsi baxımından olduqca vacib istiqamətlərdən sayılır. Sülh üçün yarat aksiyasına gəldikdə isə bu qlobal kampaniya çərçivəsində bu artıq açıqdır, ictimaiyyətə elan olunur. Burada insanlar müxtəlif yaradıcı bacarıqları və qabiliyyətləri vasitəsilə öz yaratdıqları məhsulları sülhə və mədəniyyətə töhfə vermək üçün təşviq olunur və hesab edirik ki, bu kampaniya çərçivəsində çox maraqlı ideya və aksiyalar və layihələr ortaya çıxa bilər. Eyni zamanda məhsullar, yaradıcı məhsullar ortaya çıxa bilər ki, bu da həm bizim işğaldan azad olan ərazilərdə sülhün geri qayıtması, mədəni həyatın geri qayıtması baxımından olduqca faydalı ola bilər. Qeyd edək ki, aksiya hər bir şəxs üçün açıqdır və seçilmiş iştirakçılar müxtəlif kriteriyalar üzrə mükafatlandırılacaq.